İyunun 23-də İran vətəndaşlarının Azərbaycanın beynəlxalq havalimanlarında viza rəsmiləşdirilməsi dayandırılır. Bu barədə İranın ölkəmizdəki səfirliyi məlumat yayıb. Məlumata əsasən, Azərbaycana səfər edəcək İran vətəndaşlarının öncədən asan viza almaları və ya Azərbaycanın Təbrizdəki baş konsulluğundan viza əldə etmələri xahiş olunur. Eləcə də Azərbaycanın İran ilə olan quru sərhədlərinin bağlı olduğu bir daha diqqətə çatdırılır.